Şalıyam. Şada Qarabağ şikəstəsini eşitməmişəm. Hiss edirsiniz məni? Qoy dünyada anlasın və hiss etsin ki, Şuşa mənim doğma torpağımdır. Qoy bütün hamı anlasın və hiss etsin ki, Şuşa Azərbaycandır. Qarabağ Azərbaycandır. Torpaq isə müzakirə olunmur. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Allah bütün şəhərlərimizə rəhmət eləsin. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan. Ölkəmizin tarixində əlamətlər bir gündür. Uzun fasilədən sonra Cıdır düzündə hər birimiz üçün müqəddəs olan Şuşada Xarı Bülbül festivalı keçirilir.